Azərbaycan Karatedo Federasiyaları Asosiasiyası ötən il fərqlənən idmançı və məşqçiləri mükafatlandırıb. Tədbir ölkəmizdə tətbiq olunan sərt karantin rejimi səbəbindən fevral ayında reallaşıb. Mükafatlandırma mərasimində əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib və vətən müharibəsi şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Asosiasiyanın prezidenti Ülvi Quliyevin təbriklərini çatdıran federasiya rəhbəri Arif Məmmədov 2020-ci ilin bütün dünya üçün ağır keçdiyini bildirib. Dünya və Avropa çempionu buna rəğmən geridə qoyduğumuz ilin bizim üçün əlamətdar olduğunu deyib. Belə ki, 30 il işğal altında olan torpaqlarımızın azad olunması münasibətilə hər kəsi təbrik edən Arif Məmmədov 2021-ci ilin idmançılarımız üçün uğurlu alınacağına inandığını vurğulayıb. Federasiya prezidenti ötən il dünyada ilk dəfə keçirilən Black Belt 1 layihəsinin böyük ajiotaj yaratdığını və Grand Prix mərhələsində Azərbaycanın bir çox idman növündə olimpiya mükafatçıları, dünya və Avropa çempionlarının dəvət olunduğunu deyib. İlin əvvəllərində baxmayaraq karantin düşməmişdən əvvəl idmançılar beynəlxalq yarışlarda iştirak elədi. Sonra isə dünyada ilk dəfə keçirilən Black Belt layihəsini federasiya tərəfimizdən həyata keçirildi və idmançılarımız orada iştirak elədilər. Biz gözləyirik ki, idmançılarımız bu pandemiya dövrü bitsin, yollar açılsın, idmançılar yeni həyata, öz həyatlarına qayıtsınlar, məşqlərinə davam etsinlər. İndi baxmayaraq evdə hər kəs məşqlər davam edir, məşqlər onları onlayn da olsa belə diqqət yetirirlər və idmançılar hazırlaşırlar. Güman edirəm ki, bu yaxın zamanlarda zallarımız açılar və idmançılarımız həmən öz olduğu vəziyyətə qayıdarlar və idmanlarını və yarışlarını davam edərlər. Mükafatlandırma mərasimində əvvəlcə reytingə düşən idmançılara diplom verilib. Daha sonra məşqçilər federasiyanın fəxri fərmanları ilə təltif olunublar. Ardınca ilin ən yaxşı idmançılarının adları açıqlanıb. Oğlanlar arasında Hüseyin Məmmədov, qızlardan isə Humay Həsənli ən yaxşı adını qazanıb. 2020-ci ildə dünya oğlanlar arasında ən güclü idmançı seçildi. Dünyada ilk dəfə keçirilən Black Belt layihəsində mən qalib gəldim. İrandakı yarışda da iştirak elədim və orada da birinci yer tutdum. Bütün rəqiblərimə qalib gəldim. İranda keçirilən Master Cup-da öz komandamızla birlikdə yaxşı nəticələr əldə elədik və sonra başda Arif müəllim olmaqla bizə pandemiya şərəndə bir layihə təklif olundu və biz bu layihədə əlimizdən gələn elədik. Mənim üçün uğurlu bir il idi. Yəni, yaxşı nəticələr əldə elədim və bu layihədə də əlimdən gələn edib qalib gəldim. İlk üçlükdə həmçinin Amil Abbaslı, Raul Əliyev, Fidan Rüstamova və Alika Semixova yer alıb. Mərkəzi Karate Məktəbi ilin ən yaxşı klubu nominasiyasında birinci olub. Günəş klubu ikinci, Samuray isə üçüncü yerə layiq görülüb. Sonda Tural Ələkbərli, Pənah Abdullayev və Vüsal Kemallıya Azərbaycan Respublikasının idman ustası Fəxri adı verilib.